qayıdıb gəlirsən, rəs var. Ərkəsin gözündə əbəsdə yaş var. Dedilər, rəsbanın adını dəyişib. O 7 oktyabr şəhid qoydular. Qarabağ döyüşlərində uçaldı uca zirvələrə. Sən, sağan yaşlı rəsba, sən unutmayacaq qışamaq şəhidi. Ərkəsin qururu, əvd rəsba. Azərbaycanı unutulmaz bir oğuşan, vətən uğrunda qoyduqca həmin oğraz var ki, oğul itirdi, başı sağ olsun Azər. Əziz Şuşa, sən azadsan, torpağında yağ gəzmi, dağlarının zirvəsində o qara buludlar əsmi. Bundan sonra xalq öbü, qorxa-qorxa açmayacaq. Qədim Şuşa qalasına düşmən ayaq basmayacaq. Bu vətən, bu torpaq mənimdir deyil. Üstündə evqarra gəzdi şəhidlər. Əyninə qanından bir köynə giyib, düşmənin yolunu kəsdi şəhidlər. Qardaşdan yaxındır hər silahdaşı. Düşmən ayaq basa, əzilər başı. Vətəni sevməkdir, tərif ol. Şəhidlərə, şəhidlər, ölməmişli saxsınız. Başı dumanlı saxsınız, şəhidlərə, şəhidlər. Mən şəhidəm, ölməmişəm. Şəhidlər ölməz rahı. Ölməmişəm, yaşayıram. Dönüb vətən torbağına, torbağına qarışmışam, sarılaraq bayrağına, bayrağına qarışmışam. Yenə damdan can aydındı, şəhidin varlığa zək varcan. Vətən sağ olsun deyən, vicidin varlığa zək varcan. Bu torbağa qan dökmüşük, şəhid veribdiz ki, düşmüşük. Sanmasınlar, biz ölmüşük, icidin vada özətlədik. Qarabağ türk torpağı, yenə eylər qalacaqdır. Qarabağ göz tükənlər, başlarından olacaqdır. Şanlı ordumuz yenilməzdir, daim zəfər çalacaqdır. Qarabağ şəhidlərim, qazilərim, Qarabağ artıq azaddır. Şəhidlik adını ucuz tutmayın, özlər sözünü gidə almayın, onlar yaşaya qarşı unutmayın, adın tarihə yazdı şəhidlər.